Kür-Bakı magistral su kəmərində baş verən qəzanın fəsadları aradan qaldırılıb. Bu barədə Fövqəladə Hallar Nazirliyinə məlumat verilib. Bildirilib ki, Kür-Bakı magistral su kəmərinin Qaradağ rayonundan keçən hissəsində baş vermiş qəza nəticəsində ətraf ərazilərdə su basmanın aradan qaldırılması istiqamətində Nazirlik tərəfindən müvafiq tədbirlərin görülməsi təmin olunub. Qeyd olunub ki, müvafiq qüvvələr tərəfindən Bakı-Qazax avtomagistralı boyu su basmış yerlərdən suyun çəkilərək kənarlaşdırılması işi ötən gecə saatlarında sona çatdırılıb.